Əsənov tək favorit özünü görür, arzusu xaricdə təhsil almaq. Ədqatçıların 1509-1510-cu illərdə çəkilmiş Afina məktəbi tablosunda bu iki filosofun mərkəzdə dayanması onların qərb fəlsəfi məktəbinin inkişafında oynadığıları mərkəzi rolla əlaqələndirirlər. Tədqiqatçılar əlaqələndirirlər. Bu iki şəxsi, Afina məktəbi, Rafaelin məşhur əsəri. Kimdir bu iki şəxs? Aristotel ilə Platon. Düzdür. Aristotel və Platon. Cavab düzdür. Afina məktəbi. Əksər tədqiqatçılar 20-ci əsrin əvvəllərində Avropa ölkələrinin Afrika torpaqlarında müstəmləkə meyillərinin güclənməsinin əsas səbəbi kimi bu iki səyyahın bir neçə il əvvəl qitədə etdiyi kəşfləri görürlər Afrikada. Bir qədər fikirləşsəniz, fikrimizə elə məktəb dərsliyinə çıxmaq olar. Afrikada bir çox yerlər olan adları ilə bağlıdır ki, səyyah lazımdır. İki şəxs. Kimlər? Stanley Livingstone. Bravo! Stanley və Livingstone. David Livingstone, Henry Morton Stanley. Cavab düzdür. 22 sentyabr 2015-ci ildə Bundesliga tarixində rekorda imza atmaq üçün 3 komanda cavab qabaqlayıb. Bayern München. Cavab səhvdir. Keçid alırıq. Keçid alırıq saatlığın birlik komandasına. Lewandowski. Ona 8 dəqiqə 59 saniyə kifayət etdi. Robert Lewandowski nə eləmişdi? 5 gol vurmuşdu. 5 gol vurmuşdu. 2010-cu ildə Qatar Fundaşınla müqavilə imzaladıqdan sonra Barcelona Ərəb ölkələrində satışa veriləcək formalarında bir dəyişiklik etməyə icazə verdi. Həmin dəyişiklik ilk olaraq iki komanda Ərəş və Birliyi vırıb düyməli. İlk olaraq Ağdaş komandası cavabını alırıq. O, Barcelona loqası var idi da olanın üzərində səhv eləməmsə. Ona simvolu var idi olan formaların üzərində Barcelona simvolu var idi. Yox, cavab düzgün deyil. Keçid alırıq. Birlik komandası da? Emblemdəki xaçı yığışdırmalıdır. Emblemdəki xaçı götürdür. Emblemdəki xaçı yığışdırdılar. Məhz müsəlman ölkələr, ərəb ölkələrində satış üçün və onun əvəzində düz qırmızı zolaq yerləşdirildi. Cavab düzgündür. Gəlin.